Ümumi cərrah işləyən savadsız həkim İsmailov Elmi Xudavərdioğlu mənə bildirdi ki, Sumqayıt şəhər prokurorluğunda baş köməkçi işləyən Elviz bəy onun dostudur. Mən bu klinikadan da, bu həkimlərdən də şikayətçiyəm. Bu düpədüz insan həyatı üçün təhlükəlidir. Xahiş edirəm mənim işimin ədalətlə araşdırılmağına yardım edəsiniz. Sumqayıt şəhər sakini Ceyhun Şəfiyev bildirir ki, 2022-ci ildə o Sumqayıt şəhər real tibb mərkəzində Elvin İsmailov tərəfindən yanlış əməliyyat edilib və səhhətinə ziyan dəyib. Onun sözlərinə görə o bununla bağlı Sumqayıt prokurorluğuna müraciət etsə də, onun işinə laqeydlik göstərilib. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək onun işinə obyektiv baxılmasını xahiş edir. 22-ci ildə Sumqayıt şəhərində yerləşən real tibb mərkəzində İsmailov Elvin Xudavərdioğlu tərəfindən babasıyla əməliyyatı keçirmişəm. Həmən orada işləyən savadsız praktikant İsmailov Elvin Xudavərdioğlu mənim səhətimə çox ciddi zərər vurmuşdu. Mən buradan insanlara demək istəyirəm ki, Sumqayıt şəhər real tibb mərkəzi ora çox təhlükəli bir mərkəzdir. Orada baş həkim işləyən bidadi doktor bütün praktikantları yığıb başına. Əməliyyata salır praktikantları, onlara insanlara əməliyyat elətdirir. Necə ki, mənim başıma o iş gəldi, mənə adi cərrahiyyə üçün çox asan olan bir babasıl əməliyyatını etdilər, mənim bağırsağıma zərər vurdular. Çox kəskin qanaxmam oldu, qanın yarısı qarnımın içinə doldu, yarısı çölə axdı, venamı tikdilər, başıma oyunlar açdılar. Bir ildir vəziyyətim düzəlmir. Anlatdılar ki, həmən orada mənə əməliyyat edən həkim İsmailov Elvin Xudavərdioğlu məni anlatdı ki, sən mənim böyük qardaşımsan, səni müalicə eləyəcəm, əməliyyat riskli olur, səndən qabaq bir xəstəmdə kəskin qanaxma oldu, onu müalicə elədik, sağaltdıq falan filan. Məni belə anlatdı. Mən də insanlığa bıraxdım, Allah var dedim, şikayət eləmədim ki, sağalım. Yəni, insandan belə ölüb o klinikada. Möhtərəm cənab prezidentimizdən, mənim işim prokuraturadadır. Ümumi cərrah işləyən savadsız həkim İsmailov Elmi Xudavərdioğlu mənə bildirdi ki, Sumqayıt şəhər prokurorluğunda baş köməkçi işləyən Elviz bəy onun dostudur. Oranın baş həkimi Vidadi, mən onun familiyasını bilmirəm, onun əli qolu çox geniş adamdır. Mən şikayət vermişəm Sumqayıt şəhər prokurorluğuna. Xalıq Dadaşzadə Sumqayıt şəhər prokurorluğunda müstəntiq işləyən işi düzgün aparmır, səhlənkar yanaşır. Mən Elvin İsmailovun iş rejimini tələb etmişəm. O harda işləyib, sertifikatı hardan alıb, oxuma təhsil müddətini tələb etmişəm. Yəni, səhlənkardır, çox səhlənkar yanaşır. Güya Elvin İsmailov mərkəzi klinikada 2016-cı ilə qədər fəaliyyət göstərib, mərkəzi klinikada, indi də premium klinikasında güya çalışır. Orada da gedir, kimisə bədbəxt eləyir də, iş tutur, real tibb mərkəzindən çıxır, gedir orada, kimisə orada da bədbəxt eləyib qoyur. Dərmana mənim imkanım çatmır. Mən bu klinikadan da, bu həkimlərdən də şikayətçiyəm. Üçünki, bu düpədüz insan həyatı üçün təhlükəlidir. Xahiş edirəm mənim işimin ədalətlə araşdırılmağına yardım edəsiniz.